Bakı Şəhər İcra Hakimiyyəti və tabeliyində olan kommunal idarələrinin əməkdaşları son 3 günü gücləndirilmiş iş rejiminə keçərək paytaxtın küçə və prospektlərində günün 24 saatı təmizləmə işlərini davam etdirir. Yol kənarları, səkilər və işıq dirəkləri yuyulur, ictimai yaşa və digər obyektlərin fasad vitrinləri təmizlənir. Təmizlik işlərinə birbaşa nəzarət edən Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov ölkə ərazisində, xüsusilə də Bakıda bir neçə gün bundan əvvəl müşahidə olan qeyri-sabit hava şəraitini fövqəladə hal kimi qiymətləndirdi. Jurnalistlərə açıqlama verən başçı 12 saatdan çox dayanmadan qarın yağmasının müəyyən çətinliklər yaratdığını vurğuladı. Gecə 24-də Bakı Şəhər İcra Hakimiyyətinin aparat işçiləri, rayon İcra Hakimiyyətinin başçıları, onların aparat işçiləri, kommunal sahəsində çalışanlar səhərə kimi işlədilər. Səhərə kimi işlədilər və onun nəticəsidir ki, ayın 24-də səhərə yaxın, tam həcmində olmasa da, küçələrin böyük bir hissəsi istifadəyə verilmişdir. Yollar təmizlənmişdir. Yenə deyirəm, nəzərə almalıyıq ki, 12 saat yanmadan qar yağır. Küçəni təmizləyirsən, 1-2 saatdan sonra həmin küçəyə qayıtmalı oldular. Bu, o günün reallığıdır. Təbii ki, biz öz zəif yerlərimizi də görürük. Amma mən hesab edirəm ki, əsasən kommunal xidməti öz vəzifələrin ötəsindən gəldi. Bilirsiniz, bu həcmində qar olanda istəyir Avropa inkişaf etmiş ölkələri olsun, hansılar ki, hər il bu cür problemlə rastlaşırlar, istəyir Bakı olsun. Bir anda bütün bu məsələlərin ötəsindən gəlmək qeyri-mümkündür. Amma hesab edirəm ki, daha da yaxşı işləmək olar. Zəif yerləri müəyyən edib biz onları təhlil etməliyik və bu proses bir günləri gedir. Bir sutka keçəndən sonra demək olar ki, şəhər təmizlənib qardan və istifadəyə verilib. Bir gün də iməcilik edir. Hazırda Bakı Şəhər İcra Hakimiyyətinin balansında kifayət qədər texnik olduğunu bildirən Eldar Əzizov, qurumun texniki parkının bundan sonra da gücləndiriləcəyini vurğuladı. Dünyanın heç bir yerində belə bir şəhər yoxdur ki, bir günə texnika tam həcmində insan faktoru əvəz etsin. Başqa məsələdir ki, keçən ilə baxanda burada bir dinamika nümayiş etdirilsin. Və bütün dünyada olduğu kimi, bizdə də bu günləri texnikadan istifadə etmək faizi artır, insan əməyi azalır. Bizdə texnika kifayət qədər var. Başqa məsələ ondan səmərəli istifadə etmək qabiliyyəti nümayiş etdirmək. Bir məsələyə də toxunum. Nə az, nə çox, Bakıda bu günləri 5000-ə qədər küçə mövcuddur. Bakı bir tərəfdən digər tərəfə 138 kilometrdir. Bu 5000 küçəni bir anda qardan təmizləmək mümkün deyil. İstəyir Bakı olsun, istəyir Paris olsun. Qrafik əsasında bu proses realizə olunurdu və realizə olundu. Və onun nəticəsidir ki, bir sutkadan sonra bütün yollar, səkilər açılmışdır və istifadəyə verilmişdir. Qeyd edək ki, təmizlik işləri gün ərzində paytaxtın bütün rayonlarında aparılır. Görülən işlər Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən nəzarətdə saxlanılır.